Deməli, biz orbitallara qədər gəlmişdik və orbitallarda elektron dolma ardıcıllığını da qeyd etmişdik. Necə idi ardıcıllıq? 1s, sonra keçirdik 2s, 2p, işimiz bitdi. Keçdik 3s, 3p, 3d, sonra da gəlirdi 4. Amma burada bir istisnamız var idi. Daha doğrusu qaydamız var idi ki, 3D-ni saxlayırdıq. Öncəliklə 4S elektronla təmin edib sonra qaydırdıq 3D-yə. Bəs bu nə zaman lazım olur? Tutalım ki, X bir elementdir. 15 protonu var. Bu proton əgər burada heç bir yük yoxdursa, həm də elektron deməkdir. Neytral atomdursa, protonla elektron sayı bərabərdir. Və biz bu 15 protonu həmin bu ardıcılığa uyğun olaraq burada paylayacağıq. Görək necə olur. Başlayırıq. 1s, s neçə olurdu? 2. Maksimum ilə yaza bilərəm də. Çünki bax, bunun üstündə bu yazdığım rəqəmlər ki var ha, bunların cəmi mənə bu 15-i verməlidir. Mənim 15-ə çatmam üçün hələ çox var. Ona görə s tam doldururam. Birinci təbəqə, yəni birinci dövr bitdi. Bunu bağladıq. Keçdik ikinci dövrə. 2-də nə var idi? S ilə P. 2S, 2 yaza bilərəm. 2P, 6 yaza bilərəm maksimumu ilə. Çünki hələ də 15-ə çatmayıb. Bura qədər eləyəcək 10. Bura 2, bura 10. Sonra gəlir üçüncü təbəqə. 3S, 2, 3P, görək 3P-yə neçə düşür? 3S2. 3S2-ni yazandan sonra üstlərin cəmləyib görürəm ki, 12 eləyir. 15-ə çatmaq üçün 3-ü çatmır. Deməli, 3P-yə 3 düşür. P neçə olurdu maksimum? 6. Amma burada 3 yazdım. Çünki mənim 15-ə çatmağım üçün P-nin tam dolmasına ehtiyacım yoxdur. 3 dənə yazdım mı 15 oldu, kifayət edir. Və yaxud da başqa birini yazaq. X olsun 25. Aha, getdik. 1S2, 2S2, 2P6, 25-ə çatana qədər maksimumdan yazıram. 3S2, 3P6. Aha, bayaq bir məqamı qeyd etmişdim. 3D-ni yazıram. Boş saxlayıram. 4S-i doldururam. 4S2. Sonra gəlirəm görürüm nə qədər qalıbdı yerdə. 4S2-ni yazanda üstlərin cəmi mənə 20 verir. Yerdə neçəsi qalıb? 5 dənəsi qalıb. Demək 3D-yə 5 yazacağım. Əvvəlcə 4S-i doldurdum. Sonra geri gəlib 3D-ni doldurdum. Və cəmdə mənə 25 verməli idi. Bu da belə oldu. Burada 2 elementimizdə istisna olacaq. Görək hansı elementlərdir? Xrom və mis. Xromun elektron sayı 24-ə, misin elektron sayı 29-a bərabərdir. Bunların istisnası nə olacaq bəs? Burada istisna odur ki, mən dedim ki, 4S-i doldurub sonra 3D-yə qaydıram. Bu qayda yenə keçərlidir. Sadəcə olaraq bu 2 dənəsində 4S-ə 1 düşəcək. Yerdə qalan 3D-yə qalır. 4S-ə 2 yox, 1 yazacağıq. Baxaq. Xrom 24. 1S2, 2S2, 2P6, 3S2, 3P6, 3D-ni yazdıq, boş saxladıq. 4S-ə 2 yazmalıydıq, amma istisnadır 1 yazırıq. Yerdə neçəsi qalır? 5 qalır. 3D5. Bu belə. 29-da da eyni ilə bu qaydada olacaq. Orada da 4S1, 3D10 olacaq. Aha, bunlar belə. İndi biz buna əsasən qrupu və dövrü necə təyin edirik? Baxın, bu qarşıda yazdığımız ədədlər ki var, 1, 2, 2, 3, 3, 3, 4. Bunlardan ən böyük, yəni bunlar əmsaldır da, ən böyük əmsal mənə dövrü göstərir. Yəni, ən böyük əmsal neçədirsə, demək, həmin elementim həmin dövrdə yerləşir. Məsələn, bunun ən böyük əmsalı 4-dürsə, deməli, bunun dövrü 4-dür. Yəni, 4-cü dövr elementidir. Bəs qrupunu necə tapırıq? Qrupu isə son 2 üstün cəmləyirəm.
son 2 üstün cəmi. Bu şəkildə də yazıram. Son 2 üst mənə nəyi göstərir? Qrupu göstərir. Burada bəzi məqamlar var ki, son 2 üst. Bax, bu neçənci qrup olacaq? Xrom. 6-cı qrup. Bəs bizim neçə qrupumuz var idi? A və B qrupu var idi. Əgər sonluğu S və ya P ilə bitərsə, bax, sonluğu S, P ilə bitərsə A, yəni əsas yarım qrup. D və F ilə bitərsə B, əlavə yarım qrup olur. Bunu burada saxlayaq. İndi bir məqamda var ki, mən sonunu, bax, bunun sonluğunu 4S-ni yazmışam, S-lə bitibdir. Amma bir şey var ki, burada D tamamlanmayıb baxın. Sanki D də kənarda qalıbdır. Deməli, bunun axırı D ilə bitmiş sayılır. Ona görə də bu 6B qrupunda yerləşəcək. Bunun üstündən bir də keçərək bir şeyləri. Deməli, sonluğu S-lə və ya P ilə bitərsə, bu olacaq A, yəni əsas yarım qrup elementi. Sonluğu D və ya F ilə bitərsə, bu olacaq əlavə yarım qrup, yəni B ilə işarə edirəm. Bir də qeyd edirəm, məsələn, axırı belə bitib, tutaq ki, 3S2, 3P2. Əvvəlini yazmıram. 3S2, 3P2. Dövrü neçədir? Bu 3S2-yə qədər 1S2, 2S2, 2P6, 3S2, 3P2 belə gəlib da. Mən indi tam yazmıram. Və onu da qeyd edirəm ki, bu son 2 dənəsini yazmağım mənim qısa elektron formulumu göstərir. Bax, bu cür yazılış qısa elektron formuludur. Dövrü nə idi? Ən böyük əmsal. Deməli, burada ən böyük əmsal 3-dür. 3-cü dövr. Bəs qrupunu necə tapırdıq? Son 2 üstü cəmləyirdim. 2 plus 2, 4 verir mənə. Deməli, bu 4-cü qrup elementidir. Bəs hansı yarım qrupda yerləşir deyə soruşsaq, baxıram ki, axırı P ilə bitibsə, 4A yarım qrupunda yerləşir. Yəni əsas yarım qrupda yerləşir. Burada indi bir məqam var. Əgər bu belə olsaydı, tutalım ki, bayaq yazmışdım, məsələn, 3D5, 4S1. Bax, bunun da 4-cü dövr 6B qrupu dedik. 6B qrupu. Nəyə görə? Çünki burada hələ D-də yarımçıqlıq var. D tamamlanmayıbdır. Plusda bunların ikisini cəmin götürürdüm. Amma bayaq bu yazdığım misdə isə fərqli olacaq. Niyə fərqli olur? Gəlin ona baxaq. Misi yazanda belə yazırdım. 3D10, 4S1. Mənim 3-cü təbəqə ilə heç bir işim qalmayıbdır. Çünki bura qədər 3S2, 3P6, 3D10 da dolubdur. Buradan artıq işim bitibdir. Ona görə burada qrupu tapanda bunların ikisini cəmləməyəcəm. Bax, bunların ikisini cəmləmirəm. Elə tək bunu götürürəm. Neçədir üstü? 1. Deməli, bu birinci qrupdur. Birinci qrup. Aydındır. Bax, bunu da mütləq yadımızda saxlayaq. Deməli, birinci qrupda və 4-cü dövrdə yerləşir. Nəyə görə cəmləmədim? Çünki mənim 3-cü təbəqə ilə işim bitib. Hamısında belədir. Əgər əvvəlki təbəqədə tamamilə işim bitibsə, məsələn, belə olar da 2P6, 3S2. Bura qədər ki. Burada da 2P6, 2-də P-dən başqa heç bir şey yoxdur. S-dir, P-dir, hamısı da dolubdur. Demək, bunun da qrupu olacaq ikinci qrup. Çünki mənim əvvəlki təbəqədə artıq heç bir işim qalmayıbdır. Bunlarda tək elektron tapılmasında dedik də, məsələn, bu 3D5-də 1, 2, 3, 4, 5. 1, 2 əvvəlcə tək-tək düzürdük. 3, 4, 5. 5 dənə, S-də də 1 dənəsi. 6 dənə tək elektronum var. Və tək elektron nəyi göstərirdi? Onun qrupunun nömrəsini və yaxud da valentliyini göstərirdi. Sonra burada başqa nəyə baxaq? Aha.